Kardeş bir sual vermek istiyorum. Alimler deyirlər ki, böyle bir söz demek ki, əməllər imanın kamilliği içindir və yaxud da əməllər imanın sihhəti içindir. Bu hər iki cür demek de səhvdir, yəni batildir. Yəni siz de deyirsiniz ki, əməllər imanın kamilliği içindir. Yəni buna bir izah imkan varsa. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiyayı ve mürselin. Seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Bəli, yəni alimlerden var deyənlər ki, əməllər imanın kamilliyi üçündür demək və ya sıhhəti üçündür demək xətadır. Nəinki alimlerden? Ümumiyyətlə, bəli, bu cürlə söz demək xətadır. Çünki bu mücməl sözdür. Bu söz mücməldir. Ona görə də bir mənalı olaraq hər iki cavabı demək xətadır. Misal üçün, bəzi qardaşlar yəni, düzgün başa düşmüyüblər deyə deyirlər ki, görürlər ki, alimlərdən bu haqda soruşanda deyirlər ki, əməllər imanın kamili üçün demək xətadır və həmçinin sıhhəti üçün demək xətadır. Yəni, iki dənə cavab ikisi də səhvdir, düzgün deyil. Və görəndə ki, biz əməlləri deyirik, əməllər imanın kamili üçündür, artıq ağılına gəlir ki, yəni Rəşad yəni alimlərin əksini deyir. Alimlərin dediyi sözün əksini deyir və məsələni düzgün başa düşə bilmir. Və bunun izahı budur ki, və o alimlər ki, deyirlər, yəni daha doğrusu yəni biz də bu suala cavabında deyirik ki, yəni bu əməllər imanın kamili üçündür demək xətadır. Həmçin sıhhəti üçün də demək xətadır. Bu söz mücməldir ona görə. Bunun izahı var. Çünki biz bilirik ki, əməllər iki qismə bölünür. Var zahir əməllər, var qəlbi əməllər. Misal üçün, əməllərin içərisində elə var ki, misal üçün, yoldan əziyyət verən şeyi dəf etmək, götürmək. Misal üçün, sən desən ki, əməllər imanın kamili üçündür, sıhhəti üçündür, bəs bu. Yəni, məlumdur ki, hamımız bilirik ki, yoldan əziyyət verən şeyi götürmək imanın sıhhəti üçün deyil, imanın kamili üçündür. Yəni, o olmasa iman hələm olur. Və ona görə də alimlər deyiblər ki, yəni, əməllər imanın sıhhəti üçündür demək düz deyil bu mənada. Çünki əməllərin içərisində elə sabah ki, müstəhəbdir. Yəni, müstəhəb olmasa imanın sıhhəti olmur. Xeyr, olur. Və həmçinin də misal üçün əməllərdən eləsi var ki, misal üçün indi namaz ixtilaflıdır. O alimlər ki, tərcih ediblər ki, namaz qılmayan kafirdir. Onlara görə deyəndə ki, əməl imanın kamilliyi üçündür, deyir, bu söz xətadır. Bəli, xətadır. Çünki namaz imanın sıhhəti üçündür. Namaz da əməldir. Aydındır. Ona görə bu etibarən alimlər bu cürnə bildiriblər ki, əməllər imanın kamilliyi üçündür demək və həmçinin sıhhəti üçündür demək xətadır. Çünki bunun təfsilatı var. Hansı əməllər imanın kamilliyi üçündür və hansı əməllər imanın sıhhəti üçündür. Yəni, bu söz mücməl olduğu üçün, yəni qısa və konkret sual, üstü örtülü sual olduğu üçün və altında mənalar daşıdığı üçün ona görə bu iki cavabın ikisini vermək xətadır. Aydındır. Çünki əməllərin içərisində eləsi var ki, sıhhəti üçündür, eləsi var ki, kamilliyi üçündür. Və lakin sual çıxa bilər. Yəni, biz deyəndə ki, əməllər imanın kamilliyi üçündür, biz bu sözlə zahiri əməlləri qəsd edirik. Yəni, biz deyəndə ki, dərslərimizdə əməllər imanın kamilliyi üçündür və biz o dərslərdə qeyd edirik. Zahiri əməllər imanın kamilliyi üçündür. Və həmçinin biz zahiri əməllərin ən böyüyü, ən fəzilətlisi, ən yüksəyi olan namazdır zahiri əməllərin içərisində və biz namaz qılmayanı tərcih etmişdik ki, müsəlmandır. Yəni, mən şəxsən namaz qılmayan məsələsi ixtilafdır və o rəyi tərcih etmişəm ki, müsəlmandır. Və müsəlmandırsa və o alimlərə görə ki, namaz qılmayan müsəlmandır və o alimlərə görə zahiri əməllər imanın kamili üçündür. Aydındır. Lakin eşləndə ki, alimlər deyirlər ki, bu iki cavabın ikisini də vermək olmaz, düzgün deyil. Yəni, o alimlər bunu bu etibarən işlədiblər. Misal üçün, deyəndə ki, çünki əməllər içərisində eləsi var, sıxhəti üçündür. Eləsi var, misal üçün, kamili üçündür. Bu etibarən deyiblər ki, yəni bu cürünə cavab vermək xətadır, çünki bunun təfsilatı var. Aydındır, həqiqətən bu məsələnin yəni, təfsilatı var, heç bir cavab düzgün deyil. Çünki bəzi alimlər namaz qılmayanı təkfir edir, tərcih edib orayı.
Aydındır. Və ona görə də misal üçün demək ki, əməllər imanın kamili üçündür. Artıq o alimlər üçün xətadır. O alimlər üçün əməllər imanın sıhhəti üçündür. Aydındır. Yəni əməl olmasa insan kafir olur. Namaz misal üçün. Lakin məsələ ixtilaflıdır. Yəni biz deyəndə ki, əməllər imanın kamili üçündür. Biz bu kəlmə ilə zahiri əməlləri qəsd edirik. Bədən üzvlərinin əməllərini. O ki, qaldı qəlbi əməllər. Yəni, qəlbi əməllərin olmamağı insanı İslamdan çıxardır. Aydındır. Çünki imanın əsli qəlbi olur. Və əgər qəlb əməlləri yoxdursa, artıq insan kafirdir. Yəni, qəlbi əməllər imanın sıhhəti üçündür. Deyəndə ki, əməllər imanın kamili üçündür. Yəni, biz bu sözlə zahiri əməlləri qəsd edirik. Yəni, məqsədimiz, yəni, qəsdimiz budur. Aydındır. Bir dənə sual vermək istəyirəm, qardaş. Bəzi qardaşlarımız soruşublar böyük alimlərdən Azərbaycan əhlinin halı haqqında və onlar buna cavabında deyiblər ki, müşrikdirlər. Yəni, buna bir açıqlama yəni. Ümumiyyətlə, bu məsələ bizim bəzi qardaşlarımız hansı ki, nə elm tələbəsi kimi Elm əhlidir. Nə də ki, abid kimi bir abiddir. Sadəcə olaraq çalışırlar müxalif olmağa. Buradakı sələfin dəvətinə müxalif olmağa. Və görürsən, çox təəssüflər olsun ki, bəzi insanlar var bizdə. Şəxsən müşahidə eləmişəm. Yəni, bu insanlar elə hey çalışırlar ki, Azərbaycan əhlini, yəni bu əhalini müşrik çıxartsınlar. Yəni, bütün can fəşanlıqla bacardığı qədər cəhd edirlər ki, yəni bütün o bir söz var, yəni dəridən qabıqdan çıxırlar ki, yəni Azərbaycan əhli müşrik olsun. Və görürsən, gedirlər misal üçün müəyyən alimlərin yanına, misal üçün hansısa ölkəyə və bilinmir əslən kimdir, tanınmır. Lakin məqsəd odur ki, Allah aləm, yəni zahirən bu görsənir ki, yəni gedir fətva alsın ki, yəni burdakı dəvəti dağıtsın. Buradakı dəvəti dağıtsın. Və gedir alimə üstü örtülü suallar verir. Təfsilata varmamış suallar verir. Misal üçün, şeyx, şirk eləyən müşrikdir mi? Misal üçün, bizə şirk eləyirlər deyir. Bizdə ahirətə inanmırlar deyir. Yəni, bu cürlə suallar verməklə, yəni öz məqsədlərinə uyğun, yəni öz havalarına uyğun cavab alırlar. Və bu da əslində Yəni, xoşa gəlməyən halda və dəlalət edir ki, yəni sənin niyyətin və sənin əməlin artıq səmimiliyi göstərmir. Aydındır. Yəni, çünki bəzi insanlar yəni, buradan yəni, başqa ölkələrə, yəni Ərəb ölkələrinə gedirlər və məhz bunun üçün, yəni müəyyən alimdən fitva almaq üçün, yəni böyük alimlərdən, aydındır, böyük alimlərdən fitva almaq üçün və çalışırlar ki, elə Azərbaycan əhlini müşrik çıxarsınlar ki, çünki burada, yəni çünki Azərbaycan əhli müşrik olsa, yəni bu əhali, yəni bizim millət müşrik olsa artıq bunlardan ət alıb yemək olmaz. Müamilə müsəlman kimi eləmək olmaz. İmamların arxasında namaz qılmaq olmaz. Yəni bu artıq, yəni bunun fəsadları böyükdür. Və bu məqsəd yönlüdür. Aydındır, yəni bunu eləyən məqsəd yönlü eləyir. Yəni zahirən bu görsənir Allah aləm. Yəni, çünki İnsana baxırsan, yəni insanın ümumiyyətlə dəvət etmək himməsi yoxdur. Yəni, kimisə İslam'a çağırsın, İslam'a dəvət etsin və hansısa bir dərslərdə, misal üçün, həvəsləndirsin, cəmatı marifləndirsin. Yəni, bu şeylər insana qalmayıb. Yəni, bunun istəyi, himməsi, niyyəti ancaq cəmatı kafir saymaqdır, təkfir etməkdir. Yəni, bu... Yəni, gecə-gündüz fikirləşir ki, necə eləyim ki, yəni, mən insanlara çatdırım ki, ey insanlar, yəni, Azərbaycan əhlində müşrik müamiləsi aparım. Yəni, bu hədəf budur. Yəni, sanki bizim dinimiz, yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm gəlib ki, insanları kafir çıxartsın və onlarla yəni, kafir kimi, yəni, müşrik kimi müamilə aparsın. Və soruşanda, belə insanlar var ki, yəni, bizim dəvətə, misal üçün, İra tuturlar. Deyirlər ki, sizinki ancaq müsəlman eləməkdir cəmatı. Yəni, siz deyir, ancaq deyir, çalışırsınız ki, cəmat müsəlman olsun. Subhanallah. Bu Peyğəmbər sallallahu aleyhi və səlləmin mənhəcidir, yoludur. Bütün peyğəmbərləri.
Allah Teala göndərib ki, onlar insanlara Allahın dinini öyrətsinlər. Bəli, müsəlman etsinlər. Bütün bacarıqları ilə çalışsınlar ki, insanlar Allaha təslim olsunlar. Yəni, müsəlmançılıq. Yəni, bu peyğəmbər, peyğəmbərlərin hədəfidir. Və bəzilər bizə hira tuturlar ki, deyir, sizin dəvətinizdən deyir, belə çıxır ki, bütün hamı deyir, hamını müsəlman eləmək istəyirsiniz. Bəli, biz müsəlman eləmək istəyirik, dəvət eləmək istəyirik. Və elm əhlinin, elm tələbəsinin sifətlərindəndir ki, yəni onun elm əhli, yəni elm tələb edən ən aşağı dərəcədə elm tələbəsi, yəni onun himməsi, onun niyyəti, onun cühdü bu olmalıdır ki, müsəlmanları islah eləsin. Yəni, insanları, daha doğrusu, insanları islah eləsin, marifləsin və onları Allaha təslimiyyətə çağırsın. Budur, yəni, İslam dininin hədəfi, məqsəd, İslam dininin gəlmə məqsədi budur. Və onun üçün də biz çalışırıq ki, bəli, insanları elə edək ki, Allah Taalaya təslim olsunlar. Və bu, Allah Taalanın əlindədir hidayət. Və biz sadəcə olaraq dəvət edirik. Dəvət edirik və lakin bəzi insanlar, yəni bizdə olan bəzi qardaşlar bilinməyən kimlərdir, bilinmir heç harda elm alır və əslən almayıb heç nə. Sadəcə olaraq müəyyən insanlardan, hansısa qardaşlar inciyib deyə Allahın dininə acıq çıxır. Allahın dininə acıq çıxır və buradakı sələfin dəvətini dağıtmaq üçün müəyyən şeyxlərin, böyük şeyxlərin adından istifadə edib buradakı dəvəti dağıdırlar. Aydındır? Və o qardaşlara demək istəyirəm ki, yəni buna çalışmayın. Yəni sən bunu eləməklə heç nə nail ola bilməyəcəksən. Bunu eləməklə heç nə nail ola bilməyəcəksən. Çünki Əhlüsünnə və Cəmaənin əqidəsi artıq bəllidir. Kitablar yazılıb, alimlər danışılıb və mənhəc əqidə günəş kimi aydındır. Yəni sən özündən başqa şey ixtira edə bilməyəcəksən. Sən aldadacaqsan özün kimi insanları. Yəni oradan fitva alıb, oradan bəhrələnib gəlib burada özün kimi insanları aldadacaqsan. Hansı ki xeyirdən məhrum olublar. Aydındır, xeyirdən məhrum olublar. O ki, qaldı yəni bizim əhalinin müşrik olmasına və ümumiyyətlə bu məsələlər, qardaşlar, hamısı, yəni əhali müşrikdimi, müamilə, nə kimi müamilə aparılır, kəsilən ətlər yiyilirmi, imamların arxasında namaz qılınırmı, bunların hamısı qayıdır cahilliyin üzürlü olmasına. Cahilliyin üzürlü olmasına. Və o alimlər ki, cahilliyi üzür saymır, o alimlər ki, cahilliyi üzür saymır, barmaqla sayılası alimlərdir hal-hazırda. Günümüzün alimlərindən barmaqla sayılır. Ki, o alimlər bu rəyi tərcih ediblər və deyiblər ki, cahilliyi üzürü deyil. Və bu insanlar, hansı ki, bizdə məqsəd yönlü hərəkət edənlər, məhz can atırlar o alimə yanına. Can atırlar o alimlərin yanına ki, məhz onlardan fətva alsınlar ki, çünki onların rəyi cahilliyin üzürlü olmasında odur ki, cahillik üzürlü deyil və insan artıq müsəlman şirk edirsə artıq müşrikdir və müamilə də müşrik kimi aparılır. Və onlar, yəni bizdəki qardaşlar, yəni bəziləri can atırlar o alimlərin görüşünə. Və o alimlərdən soruşurlar və gəlib burada car çəkirlər ki, bax filan kəs alim, günümüzün böyük alimi, fitva verib ki, cahillik üzür deyil və cahillik də üzür olmasa artıq məsələ bağlandı. Yəni, elə sanki onların havasına uyğundur artıq. Və bu, yəni, bu xoşa gəlməyən haldır və bu əslində acınacaqlı haldır və bu elm tələbəsinə yaraşmayan haldır. Və bunun ardınca gedən insanlar, yəni bu fitvalara, belə hala, belə əhvalat uyan insanlar, yəni, zahirən bu görsənir ki, yəni ümid olunur ki, yəni onlar yəni çox gidənməyəcəklər və İslamda. Yəni onlar məhrum olan insanlardır. Aydındır və çünki biz yəni böyük alimlərimiz olub. Şeyx İbn Hüseymin, Şeyx Albani, Şeyx İbn Baz və Şeyxülislam İbn Teymiyyə, İmam Əhməd, Şeyx Muhammed İbn Abdülvahab bu kimi alimlərin sözlərini qoyub, günəş kimi açıq aydın olan sözlərini qoyub ki, əqidə məsələlərində, təvhid məsələlərində cahillik üzürlüdür və bu suallar dəfələrlə verilib. Bundan sonra sənin bugündə hansısa alimə müraciət etməyin bu məsələdə artıq sənin qəlbivin xəstə olmasına işarədir. Yəni, qəlbivin xərəb olmasına işarədir. Çünki əgər bu sualı vermək istəyirsənsə, əgər verirsənsə alimə, bu sual verilib artıq. Bu sual artıq verilib. Şeyxülislama, İbni
Qeyyimə, Muhammed İbn Vahaba, İbn Hüseyminə, İmam Əhmədə bu sualların cavabını o böyük alimə izah ediblər. Və sənin artıq bu gündə, yəni bu cür addım atmağın sanki məqsəd yönlüdür. Yəni sənin hədəfin var. Hədəf də odur ki, yəni insanları kafir çıxardasan. İnsanları kafir çıxardasan və ona görə yenə qeyd edirəm, yəni əqidə məsələlərində yəni cahillik üzürlüdür, əhlüsünnə və cəmaət etiqadıdır. Burada başqa şey yoxdur. Yəni biz Allah atmırıq, kitabla göz qabağındadır. İstəyən açıb oxusun. Sadəcə olaraq bəzi insanlar bizdə bəzi qardaşlar çox təəssüflər olsun ki, insan gərək dəlil üzərində əqidəsini düzəltsin. Dəlilə əsasən, Quran və sünnəyə əsasən əqidəsini düzəltsin. Və bizdəki bəzi insanlar, bəzi savadsız, səfih insanlar, hansı ki bilinmir neyni ilə əslən həyatda, onlar havalarına uyğun, yəni öz əqidələrini düzəldiblər, nəfslərinə uyğun və nəfslərinə uyğun düzəldəndən sonra artıq qırağdan dəlil axtarıblar ki, bu havasına uyğun çıxartdığı əqidəni dəstəkləsin o dəlil. Misal üçün, insan var, bizdə bu insanlar var, deyir ki, mən deyir, şirk eləyəni deyir, şəxsən deyirəm ki, ona sən müşriksən. Yəni, bu, bunun havasıdır, nəfsi istəyidir. Yəni, bu, onu istəyir. Yəni, buna desən ki, sən nə qədər də 100 dəfə də olsun, desən ki, Quran və sünnə, alimlər qeyd edirlər ki, cahilli bəs üzürlü də ona hüccət olmalıdır. Ona heç bir dəxili yoxdur, qardaş. O fikrindən dönməyəcək və o dediyinin üstündə dayanacaq. Çünki onun nəfsi istəyi odur ki, yəni o şirk edəni müsəlman saya bilmir, nəfsi imkan vermir ona. Və elə alim axtarır ki, onun bu əqidəsinə, bu qurduğu əqidəyə dəstək olsun. Və öz havasız istəyinə, nəfsi istəyinə əqidə düzəldir və o əqidəsinə sonradan dəlil axtarır. Alimlər axtarır ki, görüm ki, o alimlərin, hansı alimin fətvası mənim nəfsi istəyimə üst-üstə düşür. Və bu həlak olmaqdır, qardaşlar. Bu əhlüsünnə və cəmaət əqidəsi deyil. Bu əhlüsünnə və cəmaətin sələfi salihin əqidəsi deyil. Aydındır və bu həqiqi məhv olmaqdır. Məhv olmaqdır və sırat müstəqimdən çıxmaqdır. Allah Taala bizi qorusun o yoldan və Allahdan istəyirəm ki, yəni bizim hər birimizi yəni sələfi salihin yolunda, fəhmində sabit etsin. Həqiqətən də Allah Taala, yəni sabitliyi Allahın əlindədir. Yəni Allah Taala sabit etməsə heç bir insan sabit qala bilməz, qardaşlar. Ona görə alimlər buyururlar ki, Allah Taala o insana ki xeyir istəyir, ilk növbədə onu öz ibadətlərinlə məşğuliyyət edir. Allah Taala kimə xeyir istəyirsə bu dünyada və ona müvəffəq edir ki, o insan ibadətlər edir. Yəni, özünü oddan çıxardır. Və bugünkü insanlar hansı ki, bu məsələlərdə danışırlar, o insanlar ümumiyyətlə ibadəti tərk edən insanlardır. Namazları vaxtında qılmırlar. Nafilə ibadətləri yox, nafilə orucları yox, zikirlər yox. Yəni, artıq bu kimi şeyləri tərk edib, girişiblər özlərinə aid olmayan məsələlərə. Aydındır və onu alimlər də qeyd edir ki, Allah Taala kimə xeyir istəyirsə, onu əməl etməyə müvəffəq edir. Yəni, o insan çalışır ki, gecə-gündüz özünü oddan çıxarsın ibadətlərlə. Nə qədər çox ibadət etsin ki, özünü oddan çıxarsın. Və bu, Allah Taalanın müvəffəqiyyəti ilə olur. Və o insanları baxsan, o insanlar bundan məhrum olan insanlardır. Və ona görə də Allahdan istəyirəm ki, yəni bizi sabit etsin. Həqiqətən, Allah Taala buna qadirdir. Qardaş, bir də sual vermək istəyirəm. Bu yaxınlarda Şeyx İbrahimin dərsi oldu, canlı. Və soruşmaq istəyirəm ki, bu Şeyx İbrahim belə İslam alimində, yəni indi sələfi alimlərdən, mötəbər sayılan alimlərdəndir, yoxsa necə? Əlhamdülillah, yəni Allah Taala qardaşlardan razı olsun və imkan elədilər və orada Şeyx İbrahim Ruhaylı ilə görüşdülər və canlı Azərbaycan əhlinə dərs verdi, yəni nəsihətini elədi. Və elhamdülillah, yəni Şeyx İbrahim Ruhaylı Hafizəllahu Teala hal-hazırda günümüzü möhtəbər alimlərindəndir. Mən deyərdim ki, yəni, həmd olsun Allaha, yəni mən o insandan, yəni o şeyxdən, yəni o alimdən Allah Taalanın
lütfü sayesinde, yani Allah Teala'nın fəziləti sayesinde ondan çok istifadə etmişim. Elhamdülillah, yani bizim, yani benim şəxsən en çok sevdiğim şeyhlerdendir. Şeyh İbrahim Ruhayli Hafizahullah möhtəbər alimdir. Və xüsusən də yani bu məsələlərdə mütəxəssisdir. Xüsusən də əqidə məsələlərində, mənhəc məsələlərində mütəxəssisdir insan. Yani bu yani kim desə ki, yani o alimdən elm götürülmür, möhtəbər alim sayılmır, artıq o insan yani bir növ həlaka düşmüş insandır. Bir növ həlaka düşmüş insandır. Şeyh İbrahim Ruhayli günümüzün böyük alimlerindendir. Mən deyərdim. Böyük alimlerindendir və elhamdülillah güclü ictihadlar edir və məsələləri dəqiqliklə çatdırır insanlara. Və elhamdülillah yəni təhqiqçidir, yəni məsələləri güclü təhqiq edir. Və kim ki bəyənmir, mən deyərdim ki bu günümüzdə kim ki Şeyh İbrahim Ruhayli'ni bəyənmir, o insanda artıq nəsə var. Aydındır? Yəni azğınlıqdan nəsə var onda. Çünki Şeyh İbrahim Ruhayli sələfidir. Sələflərin yəni sələfləri bəyənməyəndə artıq nəsə var. Çünki məlumdur ki sələfi alimlərini sələflər istəyər və bidət alimlərini bidətçilər istəyər. Aydındır? Baxın. Seyyid Qutub. Yəni Seyyid Qutub sələfi olmuyor. Bugün kardeşlerden hansı ki ona qulaq asırlar, misal üçün onu dəstəkləyirlər, yəni ola sələfi sayılmırlar. Yəni bidətçini bidətçi istəyər. Və sələfini də sələfi istəyər. Və Şeyh İbrahim Ruhayli Hafizahullah Teala, Allah Teala ondan razı olsun, günümüzün böyük sələflərindəndir. Və çıxdı elhamdülillah bu iman və küfür məsələlərini gözəl şəkildə izah elədi və bir daha cəmaat gördü ki, yəni inanmayanlar misal üçün, yəni biz özümüzdən danışmırdıq bugünə qədər. Və Şeyh İbrahim Ruhayli Hafizahullah açıq aydın bəyan etdi ki, Əhlüsünnə və Cəmaatın etiqadına görə iman məsələsi nə yerdə dayanır. Və orada bildirdi ki, və Əhlüsünnə və Cəmaatın deyənlər var ki, İki şeylə, qəlbi əməllərlə, yəni qəlbin təsdiqi və dilin tələffüzü ilə insanda imanın əsli hasil olur və bu, Əhlüsünnə və Cəmaatın görüşlərindən bir görüşdür. Aydındır? Yəni, imanın əsli bu iki şeylə hasil olur. Qəlbin təsdiqi və dilin iqrarı. Və orada Şeyh Rahim Hafizahullah qeyd etdi ki, bu iki şeylə imanın əsli hasil olur və bu, Əhlüsünnə və Cəmaatın görüşlərindən bir görüşdür. Və orada hətta bir mühüm məsələni qeyd etdi şeyx. Çünki həqiqətən bu mühüm idi. Və sual çıxa bilər ki, çünki orada qeyd etdi ki, həmçinin murciyaların fəqihləri, yəni fuqaha olunur murciya, onlar da deyirlər ki, iman dillə demək və qəlblə təsdiq etməkdir. Və Şeyh Rahim Hafizahullah qeyd etdi ki, əgər iş belədirsə, burada sual çıxa bilər ki, bəs Əhlüsünnədən murciya fuqahaların fərqi hardadır? Əhlüsünnə ilə murciyalar fuqahalarının fəqihləri hardadır? Və bu sual mühüm sualdır. Və bəzi savadsız insanlar bu sualın cavabını bilmirlər deyə alimləri və ya bizləri, yəni bizdə olan elm əhlini ircalıqda, murciyəlikdə itham edirlər. Və Şeyh Hafizahullah orada gözəl izah etdi ki, murciyələrdən, Əhlüsünnənin fərqi ondadır ki, murciyələr deyirlər ki, yəni bu iki şeydən sonra, yəni qəlbin təsdiqi və dilin iqrarından sonra üçüncü şey, əməl, zahiri əməllərin olub-olmaması imana heç bir təsir etmir. Yəni fərq etməz, yəni sən etdün etmədün. Aydındır? Amma Əhlüsünnə və Cəmaat deyir ki, bu iki şeylə imanın əsli hasıl oldu. Və lakin üçüncü əməllər, yəni zahiri əməllər hansı ki, bu deyir imanın kamilliyi üçündür və olmaması imana təsir edir. İmanı naqisləşdirir. Olması ilə iman artır. Yəni bunun fərqi var. Amma fuqaha murciyə söylədilər ki, heç bir təsir eləmir. Yəni olub olmamağınla
imana, yəni imanın əslinə təsir eləmir. Yəni olub olmamağında heç bir fərqi yoxdur, imanın kamildir. Amma əhlüsünnə yox. Əhlüsünnə deyir, olmağı ilə onun imanı əsli var, hansı ki əsli hasil olur. O iman kamilləşəcək. Və olmamağından o imanı təsir eləyib, iman naqisdir. İmanı azdır onun. Bax bu da əhlüsünnə və cemaatdan fuqaha ul murciyənin fərqidir. Aydındır? Yəni murciyələrin fərqidir. Və o insanlar ki, ümumiyyətlə, məsələdən başları çıxmır, kitab oxumuyublar, sadəcə kör-körana təqlid edirlər günümüzdə olan insanlara və onlar bu məsələni ayıra bilməyəcəklər, qardaşlar. Aydındır, bu çox incə və dəqiq məsələlərdəndir. Yəni, bunu bilmək üçün ilk növbədə Allah-u Teala dua eləməlisən ki, Allah-u Teala sənə fəhm versin. Sənə başa düşmək qabiliyyəti versin və ondan sonra kitabı oxumalısan, mütaliə eləməlisən. Aydındır. Lakin çox təəssüflər olsun ki, bizdə insanlar bu məsələləri, iman və küfür məsələlərini fətvalarla düzəldirlər. Alimlərin fətvalarla düzəldirlər. Yəni, onunla öyrənirlər. Bu əz bu olmaz, qardaşlar. Bu xətadır. Aydındır. Bu xətadır. Bəşər İbrahim Xeyli Allah-u Teala, Allah Subhanahu ve Teala ondan razı olsun və çox gözəl məsələni izah etdi və Əhlüsünnə və Cəmaanın mənhəcini, yəni iman məsələsində mövqeyini bildirdi. Və Şeyh İbrahim Ruhayli sələfi alimlərindəndir və elhamdülillə möhtəbər alimdir və onu deyərdim ki, bəyənməyən adamda yəni, az da olsa yəni artıq axsamaq var, problem var, aydındır, yəni onu istəməyəndə. Çünki insan sələfidir. Sələfini sələfi istəyər, mən necə qeyd etdiyim və bidətçini bidətçi istəyər. Və Allah talını istəyirəm ki, yəni o alimləri qorusun. Həmçin Allah subhanahu və talini istəyirəm ki, bizi o alimlərdən düzgün istifadə edənlərdən etsin. Və sallallahu alə nəbiyyina Muhammed və alə əlihi və sahbihi əcmain.